Hörmətli izləyicilər, sizin üçün ucuz qiymətə olan kupçalı sənədli evlər çəkib təqdim edirik. Paket kupçalı evdə 3 otaqlıdır, 47 min manatdan təklif olunur. Baxın, burada 3 yanaşı ev idi. Arxadakı və öndəki satılıb, təkcə bu qalır. Masazırda 6 nömrəli məktəblə üzbəüz Lider marketin arxa küçəsində yerləşir. Tamamilə yaşayışlı ərazidə yerdən kürsülü bir evdir. 40-ın 40-a təməl üzərinə inşa olunub və mərtəbənin yekununda beton kəmər atılıb. Buradan zirzəmiyə keçid qoyulub, kombo aparatı burada quraşdırılacaq. Bütün sayğacları quraşdırılıb, mərkəz kanalizasiya var, qaz, su işığı fasiləsizdir. Evdə ehtiyat məqsədi ilə süçan da quraşdırılıb dam hissədə, sanuzelin üst hissəsində 3 otaqdan ibarətdir. Girişdə sağda yerləşir. Zal və mətbəx. Satışdakı ən ucuz 3 otaqlı evdir. Çeperedelka 3-ə düzəlmədir. Bu hissə də yerləşir evin. Deməli, baş hissəyə mətbəx verilib. Panorama sizə göstərəcəm bu ərazidən, dəyərli izləyicilər. Bütün masazır ayaq altındadır, baxın. Qarşıdakı duz göldür. Çox hündür, əla bir ərazidir, hörmətli izləyicilər. Belə bir ərazidir. Evin həyət yanı sahəsini buradan da göstərim. Qazı suyu işıq fasiləsizdə mərkəzi kanalizasiya var. Əsasən də gənc ailələr üçün, az saylı ailələr üçün əla təklifdir. Buradan dama çıxış qoyulub, Çornopolda baxın bu gördüyünüz yerdəki qaydada işlənib və üstünə ehtiyat sükanı quraşdırılıb. Burada yerləşir. Deməli, yataq otaqlarından biri ailə üçün nəzərdə tutulmuş yataq otağı. 47 min manat iki otaqların qiymətidir. Ancaq burada 3-ə peredelka çox saylı deməli təklifləri nəzərə alaraq bu qaydada bu proyektdə ucuz qiymətə başa gələn belə bir 3 otaqlı həyət evi çıxarılıb satışa. 47 min manat evin start qiymətidir. Ev və torpaq kupçalıdır, dövlət ipotekasına yararlıdır. Nömrəmlə əlaqə saxlamağı unutmayın. 077 744 36 33. Sağ olun, hələlik.